Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan ötən gecə Türkiyədə çevriliş təhlükəsi ilə əlaqədar təcili iclas çağırıb. Ərdoğan prezident iqamətgahında ölkənin ədliyyə naziri Yılmaz Tunç və Milli İstihbarat Təşkilatının rəhbəri İbrahim Kalınla görüş keçirib. Səsli bir xəbər verir ki, Ərdoğan sözü gedən məsələ ilə bağlı hazırda TBM-də və AK Partinin toplantısında çıxış edir. Türkiyə lideri bildirib ki, bizə zərər verməyə çalışanlara baxmayaraq yolumuza davam edirik. Stat, biz həmişə sağlam düşüncə ilə hərəkət etmişik və bundan sonra da bunu gücləndirəcəyik. Biz bürokratik qanunsuzluğa fürsət vermirik. Son zamanlar gündəmə gələn hər bir hadisəni ən xırda detallarına qədər izləyirik. Qanunu pozan hər kəsi məsuliyyətə cəlb edirik. Vətən və millət qarşısında borcunu yerinə yetirməyin heç bir bəhanəsi yoxdur. Bizim üçün hər saniyə millətimizin güvənidir. Statın sonu.